Yelpənək de ha bu. Yelpənək. Hardan gelip bu? Bərdədən. Bərdədən, hə. Kim satır bunu? Nə dedin? Deyirsən, ay gəlin. Mənə gəlin dedin. Mənə baxanda sən gəlirsin. Doğrudan? Hə, çox sağ ol. Gör, fərəhləndirdim səni. Hə, çox sağ ol, çox sağ ol. Kişi yoldaşındır. Oğlum yerindədir, mənim 80 yaşım var. O səndən yaşlı görükür amma. Sən ondan cavan görükürsən. Şükür. Hara qarşıdır bu? Çaydır. 11 belələ. Ay, yox, erkəkdir bu. Sən nə bilsən, mən qarşı sanmıram. Elə şey olur. Hə, bu yaxşıdır, bunu çək. Dadlıdır, yaxşıdır, hə. Fədail. Yox, biraz ucuz ver də, 4 manata çox bahadır. 3 manat. 3 manatdan. Yox, yox, yox. 3 manatdan əladır. Üzüm neçədir? Üzüm də verirəm, 2.50-yə. 2.50-yə. Qonaqlarım gələcək, ona görə çox tələsirəm. İstəyirəm, hər şeyin gözəlini alım. Gətir bura, zəhmət olmasa özüm seçim. Nədir, gücün çatmır onu götürməyə? Gücün çatmır. Ay, sağ ol, gətir, qoy burada. Bu qədəbək kartofudur. Heç qədəbək kartofunu oxşamır, incimə. Bu toz, toz kartofunu oxşuyur. Olanı deyirəm, kartofudur. Hı? Olanı deyirəm. Tozdur, toz kartofu. Yemiş almalıyam. Yemiş ki? Ən yaxşı yemiş. Zəhət o yemiş. Bunu qoyun, bunu, zəhmət olmasa. Nə qədər çıxarsan? 4 manat. 3.50 demədin. 3.50 dedin axı. 3.50 dedin, 1 kilo 250 qram da axı. Mən istəmirəm 1 kilo 250 qram. Dedin qalsın, dedin qalsın. Yox, mən elə bildim sən onu mənə pay verirsən. Kebab üçün necədir bunlar? Hə, yox, yox, özüm seçəcəm. Bilirəm, mən özüm siz... Mən hər şeyi çox gözəl bilirəm. Baxmayın, səhnə adamıyam. Bax, görsən, həmişə üstdən yaxşıların qoyurlar. Hansı yaxşıdır? Hə, qoy yemişi də alıqdır. Niyə ki? Hə, onda bunu çək. Əndi nə qaldı? Qatıq. Yoxdur. Camış qatığı. İnək qatığı yoxdur. Qatıq da aldım. Nə qaldı? Qaldı quzu. Sən bilirsən də 26-27 ildir mən burdan aldıram əti. İndi quzu, quzu ətiniz var. Elə? Hə, qəşək onda o quzu ətin kebablıq doğra qonaqlarım var. Biraz amma tez eləyin, xahiş eləyirəm. Qəşək kebablıq, qəşək quzudur. Bura bax, erkəkdir. Bunu özüm pişirəsən, xan? Mən? Hə, kebab çəkəcəm qonaqlarım üçün. İndi bilmirəm, bu qonaqlara çatacaq, çatır.